Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İsrail qüvvələri ilə HƏMAS dənizdə üz-üzə gəldi. Görün nə oldu, İsrail hərbçiləri ilə HƏMAS terrorçuları arasında baş vermiş döyüşlərdən kadr yayılıb. THSUN saytının yaydığı videoda İsrail qüvvələri ilə HƏMAS silahlıları arasında dənizdə döyüşlər getdiyi əks olunub. Əks olunan kadrlarda İsrail əsgərlərinin hücum edən HƏMAS terrorçularını dənizdə necə məhv etdiyi görünür.